Bismillahirrahmanirrahim. Assalamu alaykum, hürmetli körmeler. İstiklal kündülü haberlerimizi görüşünlerine karşı alımız. Mən Abdullah Yalqın. Programımızda vətənimiz Şarkı Türkistan ve Dünya kün tertibindeki en muhim haberlerini huzurunla sunumuz. Qınamızda xıtanlar ekranımızda olsun. Xitay mecburi emgek mahsulatlarını Asiya, Avrupa ellerine devamlı yollamaqda. Xitay xalqaranın türlük besim ve cezalarına karmay, Şarkı Türkistan'daki mecburi emgek mahsulatlarını devamlı Asiya, Avrupa devletlerine toşuvatkan bulup, Şarkı Türkistan'dan aldığı 7 ayda Xitay, Avrupa, Otur Asiya liniyesinde katnagan növetçi poyiz, bultırkı okşaş mezgildikiden 8.14% aşkan. Şarkı Türkistan'daki Xitay Teşviqat Organı Tanrıdağ Torunun 14. August haber kılışça, bu yıl 1. aydın 7. aygıçı bolğan arlıqta Şarkı Türkistan'dan katnagan Xitay, Avrupa, Otur Asiya növetçi poyizi 9175 bulup, bultırkı okşaş mezgildikiden 8.14% aşkan. Xəbərdə alaqadar dairələrinin barğansırı köpləyən Xitay, Avropa, Otur Asiya növətçi poyizini Şərqi Türkistanğa toplaş, tamojindən ötüşə gəlib qılış qatarlıq usullar arqalıq Alatov və Qorğas tömür yol çigra iğızı arqalıq qatnığan növətçi poyizlərinin sanını muqim aşırğanlıqı, tamojindən ötüşünü kütüb durğan poyizlərinin saqlaş vaxtını qısqartqanlıqı dəva qılınğan. Və şundaqla bundan keyin Şərqi Türkistandakı tömür yol tarmaqlarının bütün musafirlik vaqt jadvildiki Xitay Avropa növetçi poyizinin qatnaş kölümünü texamo kengaytidiganlıqı, çigradan kirip çıqıdığan növetçi poyiz sanını texamo aşırıdığanlıqı bildirilgen. Xitay Şarkı Türkistan'daki irqi qırğınçılıqni, xüsusen uyğurlarını mecburi emgek keseliş cinayetini izgil devamlaştırvatkan bolup, mecburi emgek mahsulatları dünyanın her qaysı jaylarığı devamlıq tuşulmaqda. Gerçi Amerika hükümeti uyğur mecburi emgekini çekiləş kanunu arqılıq bir türküm mecburi emgek mahsulatlarının Amerika'ya girişini tosqan bolsa, mutlak köp kısım devletler bu cinayetki sükut kılmaqda. Lopnur nahisi'de 4.15 bal yer devredi. 14. August Şarkı Türkistan'dan Lopnur nahisi'de yer devregen bulup, tevreş derecesi 4.13 balı yetken. Xitay yer devreş istansı doğrunun haber kılışça 14. August ürümcü vaxtı saat 7.36'da Lopnur nahisi'de 4.13 bal yer devregen. Tevreş merkezinin çunqurluğu 20 kilometre bolğan. Xitay haber mənbələrdə yer tevreşke alaqadar başka hiç qandaq məlumat tilğa elinmağan. Amerikanın bir hərbi xadimi Xitayının məxbi uçur bilen təminləgənlikini itiraf qıldı. Amerika Quruqluq Armiyasının bir istihbarat analizçisi Amerikanın qoral yaraq sistemisi, hərbi taktikisi və strategisini öz içigə alğan səzgür uçurlarını Xitayğa təminləgənlikini itiraf qıldı. Amerika vazının xəbərində bildirilmişçe, Amerika Quruqluq Armiyasının ən yuqarı məxfiyyətlik ruxsatiga ega ege hərbi xadimi Corbin Schultz bu yıl 3-cü ayda qolğa alınğan bolup, o 13-cü avqust Xitayğa casusluq qilish cinayetini itiraf qılğan. Amerika Adliya Ministerliği bu vaqtdagi bayonotida Schultz'ning dövlət müdafiə uçurlarına erişiş ve aşkarlaş müdafiə üskürlerini ve alaqadar texniki sanlıq məlumatlarını başka devletki ruhsatsız təminləş, xadimlarga pari biriş qatarlıq cinayetlerini itiraf qılğanlıqını bildirgen. Hüccetlerge asaslanğanda Schultz Hong Kong'da yaşaydıgan, Xitay rejimi bilen alaqısı bolğan bir kişiga Amerikanın 10-ci sezgür hərbi hüccetini setip bergen. Mezgür hərbi hüccetler Ukrayna-Rusiya urushi, Tayvanni qoğdaş, Koreya ve Filippindeki hərbi manevri qatarlıq meselelerge, şundaqla Amerikanın türlük hərbi sistemisiga alaqadar ikken. Bildirilişçe ceza bekitiş, ispat anlaşı yığını kileriyle içildiğen bulup, mezgür hərbi xadim netçi 10 yıllık kamaq cezasıgı hüküm kılınışı mümkün ikken. Yıqınqı yıllarda Xitayının köplügen devletlerdeki, xüsusen Amerikadaki casusluq hareketleri ve şahsler arka-arkadan aşkarılını vatkan bulup, casusluq teori devletinin en yukarı derecelik organlarıcı tutaşkan. BDT, Avrupa İttifaqı ve Amerika Yahudilerinin Mescid-i Aqsa'ğa bastırıp giriş kılmışını ayıpladı. BDT, İsrailiya hükümetinin iki ministerinin aşkın Yahudiler bilen birlikte Mescid-i Aqsa'ğa bastırıp giriş kılmışı doğrusu ihbadı bildirip, BDT'nin müqaddes caylarının mevcut salahiyetinin özgertilişiğe karşı işgallikini bildirdi. BDT başkatipinin muavin bayanatçısı Ferhan Haq kündelik muhbirlarını kütüveleşiğine de muhbirlarının aşkın Yahudilerinin Mescid-i Aqsa'ğa kılgan tünügünki hücumi doğrusudaki sualıga cevap verip, biz muqaddes caylarının mevcut haletini özgertişke alaqadar her xil urunuşlarga karıştırımız, dedi.
u yana Quddusdagi boshqa muqaddas joylarga o'xshash Masjidi Aqsoni o'z beti qilishi bu o'rinlar uchun hozirgi diniy organlar tomonidan boshqurilishi kerak dedi va bu xil qilmishlarning ishni osonlashtirmaydiganligini uning ig'ir qudrat quluq ekanligini ta'kidladi. Yevropa İttifaqının taşqi münasibət və bixəterlik siyasəti boyunca Ali Vəkili Josep Borulmu yüzlügən aşqın Yahudinin Məscidi Aqsağı qılğan hücumunu əyibledi və bu qılmışqa qudrat quluq qılışda baha verdi. Amerika hükümetimi aşqın Yahudilərinin Məscidi Aqsağı bastırıb giriş qılmışıqa qubul qılğılı bolmaydıqan hərəkətdə baha verdi. Amerika Taşqı İşlər Ministerliğinin muavin bayanatçısı Vedant Patil Gazze'de uruş toxtışını qolğa keltirish söhbətləri qiyin ötkəldən ötüb atqan bir paytda yüz bergen Məscidi Aqsağa bastırıb giriş qılmışının vəziyyətini texmo qiyinlaşdırıb atdığanlığını oturğa qoydu. O sözünü davamlaşdırıb şunu eniq oturğa qoyuşum kerak ki, Amerikanın Quddusdagi müqaddəs joylarının salahiyetini qoğdaş toğrusidagi pozisiyasi eniq. Bununğa oxşaş bu salahiyetki ziyan yetkizadigan bir tərəfləmə hərəkətlərini qəbul qılışqa bolmaydı deganlarını qeyd qıldı. Amerika Taşqı İşlər Ministri Antony Blinken mo aşqun Yahudilərinin Məscidi Aqsağa bastırıb giriş qılmışığa narazılıq bildirdi. Minister Blinken Amerikanın Quddusun tarixi salahiyetini nəzərdən saqıt qılğan bu qılmışqa qəti qarışdırdığanlığını bildirib, bu quturutuş xarakterlik qılmışının barlıq tərəflərinin diqqəti Hamas bilan İsrailiya otursida uruş toxtuş kelishimi hasil qilish, əsir almashtirish və rayonda muqimliq o'rintish yo'lida elib berilayotgan diplomatik tirishchanliklarga markazlashgan hozirgidek bir paytda yuz berishining surkilishni texmi ulg'aytib etadiganligini ta'kidladi. Tünügün ətigəndən başlap, İsrailiyanın aşqın 10 qanat dövlət bixətərlik işləri ministeri Itamar Bin Gever və İsrailiyanın Necef və Cəlilə tərəqiyyat ministeri Yitzhak Vassirlav və Sur Türkümdəki aşqın Yahudilər İsrailiya saxçılarının himayesi astıda Məscidi Aqsağı bastırıb kirgən idi. Koreya bilən Amerika Birləşmə Hərbi Manevr ötküzdü. Janubi Koreya bilan Amerika armiyasi Shimoliy Koreyaning chegarasiga yaqin joyda birlashma harbiy manevr o'tkazdi. Janubi Koreya armiyasining bildirishicha, manevr 9-avgust Janubi Koreya bilan Shimoliy Koreyani bir-biriga tutashtiradigan harbiysizlashtirilgan rayonning janubiga 30 km keladigan Pocheon shahrida boshlangan bo'lib, 15-avgustgacha davomlashadi ekan. İki dövlətin ortaq hərəkət qılış iqtidarını aşırış nişan qılınğan birləşmə hərbi manevrğa təxminən 320 əskər qatnaşqan. Birləşmə hərbi manevrdə Amerikağa təbə Apache tikuşar ayroplanlarımı məşq üçün işildilgən. Yaqınqı məzgillərdə Xitayının dəniz rayonundakı zomigarlik hərəkətləri barğan sırı küçüyüyotqan bolub, Yaponiya, Koreya, Filippin qatarlıq qoşun dövlətləri birləşmə hərbi manevrlərini köpəytməkdə. Amerika Türkiyə qatarlıq dövlətlərdən ciddiçilikni pəsəyitişini kütməkdə. İran, Livan, İsrailiya liniyəsidəki ciddiçilik kündün-kündüki küçüyüyotqan bir pəyitdə Amerika Türkiyənin mürəssəkilik roluğa işarət qıldı. Türkiyə Avazı Radiosunun xəbirdə bildirilişçə, Amerikanın Ankara'da duruşluq baş əlçisi İstanbul'da ötküzülgən muhbirlərini kütüb eləşiğanı da İran, Livan, İsrailiya liniyəsidəki ciddiçilikini tilgə elib, biz İran bilən münasibəti bar barlıq ittifaqdaşlarımızdan İranlı ciddiçilikini pəsəytişki qayıl qilishini ümit qilimiz. Bu dövlətlərinin işçidə Türkiyə mi bar digən? Jeff Flake Türkiyə əməldarlarının ciddiçiliknin küçüyüb gitişinin aldını eliş üçün qoludun kilişçi tirişallıq körsətkərləkini 1. avqust Ənqarada işqi aşırılğan Amerika bilən Rusiya otursidiki ən çox məhbus almaşdırışdımı Türkiyənin muhim rol oynağallıqını sözlərgə ilavə qılğan. Hörmətli körmələrimiz, şuna qılı bugünkü xəbərlərimiz müşərdə axırlaşdı. Ətki proqramımız körüşkücə, aman boğayızlar, əssalamu aleykum və rahmatullah.